Suraxanıda 76 yaşlı qadın bağlı qapılar arxasında canını tapşırdı. Hadisələrin təfərrüatını gecə növbəmizdə işləyən Anar Qafarov nəql edəcək. Fövqəladə Hallar Nazirliyinin qaynar xəttinə bir mənzilin bağlı olması barədə məlumat daxil olub. Dərhal əraziyə xilasedicilər cəlb edilib. Araşdırma zamanı bağlı qapı arxasında qalan şəxsin 1938-ci il təvəllüdlü Əhmədova Elmira Əbdülrəhman qızı olduğu müəyyən edilib. Hadisə yerində əməliyyat şəraiti qiymətləndirilərkən məlum olub ki, həmin şəxs giriş qapısının dəfələrlə döyülməsinə və telefon zənglərinə reaksiya vermir. Xilasedicilər 9 mərtəbəli yaşayış binasının 1-ci mərtəbəsində yerləşən mənzilə pəncərənin dəmir barmaqlıqlarını kəsərək daxil olublar. Mənzilə baxış keçirilərkən Elmira xanım huşsuz vəziyyətdə aşırılanıb. Hadisəyə çağırılmış təcili tibbi yardım stansiyasının həkimləri tərəfindən aparılan müayinə nəticəsində onun dünyasının dəyişdiyi müəyyən olunub. Hazırda mərhumun ölümünün səbəbləri araşdırılır.